Azerbaycan Televe Şəbəkəsinin təşkilatçılığıyla Almanyalı musiqiçilər sazın tarixi haqqında film çəkib. Musiqiçi Petra Nachtmanova və rejissor Stepan Taniau ilə birlikdə ara yersiyə gətirəcəkləri bu filmin çəkişləri ilə bağlı Balkanlardan tutmuş Xorasana dək səyahət planlaşdırılır. Azerbaycan sazı və ustadları ilə yaxından tanış olmaq istəyən yaradıcı qrup, jurnalist Naibə Şirinovanın müşayiəti ilə bölgələrimizdə səyahət etmək imkanı qazanıblar. Onlar paytaxt Bakıda saz tədqiqatçıları və aşıqları ilə görüşlərdən sonra çəkilişləri Gədəbəydə davam etdiriblər. Aygün Həsənova, Cavid Abbasov, Hümmət Məmmədov, Azərtac.